Satış idarə etməsi panelinə. Mən də bu paneli böyük səbirsizlə gözləyirəm. Modelin moderator ölkəmizdə biznes mövzularında ən təcrübəli moderatordur. İctimai radioda həftə içi hər gün efirə gedən və iş adamlarının sevimli verilişi olan idarə etmənin əsasları verilişinin müəllifi və aparıcısı, elə mənim də sevimli iş yoldaşım Nərmin Aşurzadəni səhnəyə dəvət edirəm. Nərmin xanım, uğurlar sizə. Səsim eşidilir yəqin ki, hər kəsi xoş gördük. Burada danışmaq, açığı radioda danışmaqdan biraz fərqlidir, çünki insanların gözünün içinə baxırsan və onların sənə olan reaksiyasını görürsən. Ona görə bu biraz daha həyəcanlıdır, amma çalışacağım ki, bu paneldə sizə çox maraqlı gəlsin. Mən əvvəlcə onu deyim ki, doğrudur, mən İctimai Radioda biznes, iqtisadiyyat və iş həyatına aid veriliş aparıram və mənim işimin çox müsbət tərəfləri var, amma düşünürəm ki, ən yaxşısı odur ki, mən hər gün işinin peşəkarı olan insanlarla danışıram, ünsiyyətim olur və hər birindən müxtəlif sahələrdə nələrsə öyrənirəm. Bugün satış adamlarından iki əsas nəyi öyrənmişəm, qısaca onu sizə demək istəyirəm. Çünki düşünürəm ki, bu çox vacib xüsusiyyətlərdir. Bunlardan deməli birincisi, yox sözündən sonra davam edə bilməkdir. Bu, düşünürəm ki, dünyada yəqin ki, ən çox yox cavabını eşidən peşə sahibləri də məsələ satış adamlardır. Amma onlar hər yoxdan sonra necə özlərində o gücü, cəsarəti tapıb davam edirlər. Bu çox alqışa, təqdirə layiqdir. Çünki adam bunu çox şəxsi qəbul edir və düşünürsən ki, mənə yox dedilər, artıq iş demək istəmirəm, bir də təklif etməyəcəm, nəysə. Siz bunu çox gözəl bacarırsınız və mən bunu doğrudan da sizdən öyrənməyə çalışıram. Bir də yox demək. Bizim cəmiyyətdə yox eşitməyə qədər yox demək də çox çətin məsələdir. Demək olmur. Amma satış adamları bəzən elə şeylərə yox deyir ki, biz endirim istəyirik, amma onlar yox deyirlər və bunu çox qəşəng edirlər. Sənin ruhun da incimir, sonra həmin məhsulda alırsan. Ona görə bu ilk olan vurğulamaq istədiyim idi. İkinci məsələ isə verilişə gələn qonaqlar adətən sualları məndən istəyir. Deyirlər ki, onlar sualları göndərəsə əvvəlcədən hazırlaşaq. Amma satış adamlarının çoxunda bu olmur. Onlar deyir ki, onsuz da sən nə soruşa bilərsən ki, bizim cavab verə bilməyəcəyimiz. Biz situasiyaya tam hazırıq, biz nə soruşsan da biz vəziyyətdən çıxacağıq. Yəni, gedişat onsuz da bizim istədiyimiz kim olacaq. Ona görə mən bu iki xüsusiyyəti yaxşı satış adamlarından öyrənmişəm və düşünürəm ki, sizdə də bu bacarıq varsa, özünüzlə qürur duya bilərsiniz və özünüzü alqışlaya bilərsiniz.